Bu aile gelip ne için gelmişsiniz? Biz gelmişik, oğlumu maşın vurup buranda kaçıp. Maşın vurup oğlunu ve kaçıp. Kaçıp, uşağımın da iki kıçı sınıf, bir eli sınıf. Uşaq harada deyin? Uşaq Semaşka'da. Allah Allah. Vurup elə hadisə yerində qoyub qaçıb. Qoyub qaçıb dost aparıb. Skori ilə dost aparıb skoriya. Adın heç olmasa bilirsiniz. Bilirik, şəxsiyyəti bizdə də uşaq o dostu çəkib. İndi tapa bilmirsiniz onu. Bizə tapa bilmirsiniz. Tapa bilmirik biz deyəndə ki. Adın soyadını deyin görüm. Adı nədir onun? Var, kağızda var. Qardaş, kağız nədir? Kağızla gəlib oturaydın da burada. Kimin adı soyadını siz bilmək istəyirsiniz? Axtardığınız adamın adını bilmirsiniz. Kim axtarırsınız? Deyir, bilirəm də. Yox, hansı nə vaxt olub? Bura nə üçün gəlmişsiniz? 12-sindən 13-sinə keçən gecə. Siz bilirsiniz kim vurub qaçıb, adın harada? Adın soyadın deyin də. Qasımov Emin kim oğlu? Polad oğlu. Polad oğlu. Qasımov Emin Polad oğlu. Qasımov Emin Poladoğlu. Bu şəxs vurub qaçıb. Bəli, bəli. Dəqiq bu vurub. Budur, budur. Kameralara düşüb. Kameranı bizə göstərən yoxdur. Qasımov Emin Poladoğlu. Əgər bizi izləyirsə, bizimlə əlaqə saxlasın. Ay xanım, bu insanlıq deyil. Uşağı vurub sonra da onu o vəziyyətdə qoyub qaçmaq. Mən bilmirəm, sizin dediyiniz ya doğrudur, ya nədir, amma vicdansızlığın ən ağrıdır. Doğrudur, açılsın kameralar, mən razıyam, baxılsın kameralara. Vicdansızlıq ona qəsdən törədilmiş bir cinayət. Maşın orada olub, uşağı dostu aparıb Semaşkaya qoyandan sonra qayıdıb gəlib uşağımın sumkası olub orada, onu götürəndə görüb ki, oradadır oğlan. Gəlib maşını aparmağa. Maşını aparmağa gələndə uşaq deyib onu... Oğlunuz bunu istifadə edirdi. Hə, oğlun, odur. Neçə yaş var oğlunuz? 20-nin içindədir. Vay, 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 vay. Həm çox qəzalar törədilir son dönəmlərdə bununla. Allah kimi... O momentdə, o orada olan momentdə o uşaq ondan alıb şəxsiyyətini, çəkib şəkilini alıb. Uşağa verib şəxsiyyətini, gitsək şəkilini. O özündə olmayıb. Bilmirəm, içkili olubsa, nə olubsa... Verib. Sonra elə bir maşının sahibi gəlib ora. Sahibi gələndə o uşağa hədələ biçiblər. Nə eləyiblər? Belə də qorxudublar uşağı. Üstünə gəliblər. Üç nəfər olublar gecə. Elə bil vuran maşının sahibi bir nəfər də başqa. Uşaq mənə dedi, xalam mənə üç nəfər dedi, gecə dedi, hücum çəkdirəm. Uşaq şəkil çəkən idisə, olanın videosunu şəkil niyə çəkmirdi, şəxsiyyət vəsiqəsini şəkil çəkirdi? Vay, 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 uşağın vəziyyətini verin, bu dəqiqə xəstəxanada ağır vəziyyətdədir. Yəni, dəhşət, dəhşət, Allah kömək olsun. İki qıçası da sınıf, hə? İki qıçası da sınıf. Qol da sınıf. Vay, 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 vay. Bu adam çıxmalıdır ortaya, bu tapılmalıdır. Yəni, mən hər zaman demişəm ki, yəni, bu avtomobil qəzası nə, amma qoyub qaçıbsa, ən ağır cəza nədirsə, onu da almalıdır. Kimliyini bilmirəm. Qolu da sınıf. Qoyub qaçmaq nə deməkdir? Sən adamı şikəst edib, sonra da qoyub qaçırsan. Mən sizə bir şey... Tapılmalıdır, bəli, bu nə deməkdir? İnşallah tapılar Nemətin şəkilini, Qasımov Emin daha doğrusu. Qasımov Emin Poladoğlunu tanıyan, bilən varsa 050-501-0147-yə zəng etsin.